çalışdırdım. Ortalama olaraq Excel'də demişdik ki, müxtəlif komandalardan istifadə olunur. Sətirlər mövzusunda. Dəqiq sətirləri keçmişdik, yoxsa siyahıları? Deməli, nələr idi? Sətirlər olmalıdır, böyük ehtimal. Kapitalist upper, aha. Xatırladım. Bəli. Sətirlər idi. Deməli, sətirlərdə demişdik ki, müxtəlif komandalar var. Siyahılarda da var eləcə də. Öncə sətirləri anlayaq ki, sonra siyahılar bizə rahat olsun. Elə sadəcə elə keçib getmək olmaz. Anlamaq lazımdır. Replace komandası var idi. Replace komandası nə edirdi? Replace yer dəyişmə. Yer dəyişmə. Nəyi yer dəyişə bilər sətir üzrə? Misal üçün, sətir üçün söz yazırdıq. Orada misal üçün ən yazılıbsa eyni eləmək, eyni yazılıbsa ən eləmək. Bəli, ona nə deyirik biz? Replace. Yox. O ə, dediyimiz hərflər nə deyirik? Bir simvol deyirik, düzdür? Aha, bəli. Demək, simvolların yerini dəyişmək üçün istifadə olunur. Replace. Simvolların yerini dəyişib, bir də yazmaya ehtiyac yoxdur zaten. Bir də çalışın, həmişə o terminlərə biraz önəm verin. Çünki gələcəkdə IT-yə yönəlsəz mütləq ki, yəni bir peşəkar birindən həmişə o terminlərin elə üstündə bəzən indi Allah elə etsin, iş imkanlarınız bol olsun gələcək üçün. İçimən daxil. İnşallah. Orada məsəl üçün bir seçim aparanda belə o terminlər arasında bir saçmaq, o terminləri necə deyirlər, səhv tələffüz eləmək avtomatik baxacaq, kobud ifadə olacaq, görəcək ki, xam bir insandır. Və nəticədə o işdən imtina edəcəklər onlar. Ancaq elə şeylərdə, xırda şeylər, detallarda fikir vermək lazımdır. Replace idi, sonra len-dən istifadə olunur. Len nə edirdi? Len uzunluğu göstərirdi. Bəli, tamamilə doğrudur. Simvolların sayını çap eləyir və ya sətrin uzunluğunu müəyyən eləyir. Sonra bizim iki dənə belə komandamız vardı. Find idi, digəri də onun qardaşı olan rfind idi. Bunlar ümumiyyətlə nə edirdi və arasındakı fərqlər nə idi? Find tapmaq üçündür, hər hansı bir simvolu. Rfind unutdum. Find ikisi də müəyyən bir simvolu. Find yenidən tapmaq üçündür. Yenidən necə? Yenidən simvol tapmaq üçün, təkrar simvol tapmaq üçün. Yox, təkrar yox, biraz yaxınlaşmısınız. Find demək baxır əvvələ, sözün əvvəlinə. Məsələn, biz eləyirik ki, find E hərfi, E simvolu. Find E etdiyimiz halda başda qarşısına çıxan sözün soldan sağa doğru düzülüşünə baxır və qarşısına çıxan ilk simvolu tapır. Rfind da Rfind sağdan sola doğru gedir və sonuncudan başlayır da saymağa. Bəli, sağdan sola gedir və sonuncu qarşısına çıxan ilk simvolu tapır. Aralarındakı fərq bundan ibarətdir. Və bir sual, find əgər verilən simvolu tapmasa, o simvol həmin sətrin daxilində olmasa, nə kimi bir xəta verirdi bizə? Error zaten error verir. Hansı bir error verəcək? Error verəcək o öz yerində. Amma necə bir error verəcək bizə? Bilmədim, necə olacaq? -1, düzdür? -1. -1 vermiş olacaq. İndi baxaq digərinə. Sonra nə var idi onların daxilində? Find ola bilər. Sonra strip var idi. Strip nə edər? Bunları unutmuşam. Strip boşluqları silir. Yaxınlaşaq biraz. İpucu verim. Əvvəldəki boşluqları silir. Bir də sondakı. Bəli, əvvəldəki və sondakı boşluqları silmək üçün istifadə olunan komandamızdır. Sonra end var.
adı üstündə bunu sürətlə tapmaq olar Tamam. arada. Sonra, Sona nə edir? sonra boşluq verir. Yox, boşluq yox. End. Məntiqlə düşünək. Sətr üzrə bir end komandası yerinə Sona yetirsək, gətirir də. yox, sona gətirir, olmaz. Fikrimizi daha yaxşı ifadə eləyək. Enddirsə, demək bir dənə sətr verib bizə. O dəqiqə məntiqlə əslində belə düşünün. Məsələn, siz bir Sətrin dənə sonuna gətirir. sonuna nə gətirir? Say, bilmədim. Sonuna məsələn əlavə bir sətr əlavə etmək olar. Olar. Müəyyən bir simvol əlavə etmək olar endin içərisində. Misal üçün belə yazmırdıq biz. Deyək bir dənə deyək S adlı bir sətr yaradaq bura. S bərabər olsun salam dünya. Yəni Hello World-ün Azərbaycandasın qeyd etdik. Proqramlaşma dillərində çox populyardır. Print deyək, çap et S vergül end bərabərdir. Burada dırnaq içərisində yazaq. İndi salam dünyanın sonuna nəsə əlavə etmək istəyirsən, məsələn deyək salam dünya Hə, bildim. belə əlavə edək. Dırnaq bunu yazaq Hello World şəklində. İndi bu sətrin sonuna salam dünya ilə birlikdə Hello World sözünü də qeyd etmiş olacaq. Gəlib çapa versək, run etsək, burada salam Dünyanın, salam dünyanın axırına əlavə edir. bəli, axırına Hello World-ü də əlavə etmiş olur. İndi digərinə baxaq. Bunu da elə ümumi dırnaqlayım. Sonra count nə edir? Sayır. Nəyi sayır? Simvolların sayını. Simvolların sayını. Simvolların sayını deyəndə hansı istədiyimiz ümumi bütün simvolların sayını tapır, yoxsa nə edir? Len də axı Simvolların sayını tapır. Len də ümumi simvolların sayını tapır da. Len də deyir ki, sətrin uzunluğunu tapmaq zaten simvolların sayını tapmaqdır. Onda count-la Len arasındakı fərq nə ola bilər? İkisi də eyni funksiya yerinə yetirir. Yox, mütləq ki, fərqi var. Nə kimi bir fərq ola bilər? Bəlkə biri soldan sağa, digəri sağdan sola da. Yox, yenə eynidir də. 2 vur 2, 2 üstə gəlir 2, eynidir də. Nədir ki, bəs bilmədim. Count verilmiş, yəni bizim təyin etdiyimiz simvolun sayını tapır. Biz təyin edirik. Len isə ümumi sətirdə neçə söz varsa, Azərbaycanda səhv eləmirəmsə 10 dənədir. Söz varsa onu da bizim üçün çapa verir. Count isə məsələn A hərfini biz istəyiriksə, A hərfinin sayını tapıb verir bizə. Fərq budur. Yəni count biz nə bir əmr veririksə onu sayır, digəri isə nə qədər verilibsə o qədər. Bəli, ümumi uzunluq demək nə deməkdir? Zaten len qısaltmadır da uzunluq deməkdir. Ümumi olaraq sayı neçə dənə simvolsa, salam sözündə 5 dənə hərf varsa, 5-i də bizə qaytarır. Deməli bunun uzunluğu 5-dir. Amma count isə mən deyirəm ki, məsələn S sətri üzrə yazmışam. Yəni S sətrindən nümunə götürək. S bərabərdir. Yazsam bura salam və desəm ki, print mənim üçün elə bir başa çapla gedirəm. Əslində mənimsətmək də olar başqa bir dəyişənə. Deyirəm s.count burada olan A-ların sayını tap mənim üçün. Təbii ki, orada 2 olaraq mənə çapa verəcək. 2 olaraq çapa verəcək. Görürük ekranda. A-nı bir dəqiqə alta verin. A-nı necə yazılır ki, seçin? A-ların sayını tapın. Hə, A yazmışsınız. Bəli, adi sətir tipində A-nın mənimsətmək. S nöqtə niyə görə olur ki, S.count olur? O yazılma sintaksis qaydası var. Məsələn, len-də isə belə yazılacaq. Len isə ümumi uzunluğu tapacaq və yazılanda yazılacaq ki, print len mötərizə içərisində A. A yox, daha doğrusu üzr S. Çünki S sətrindən söhbət gedir. Len S. İndi run eləyəndə birincidə 2 verdi cavab. Çünki A-ların sayı 2 dənədir. Count
funksiyası bunu yerinə yetirdi. Len isə S sətri üzrə S-in uzunluğunu müəyyən etdi. Nəticədə salam sözündə 5 dənə hərf olduğu üçün uzunluq da 5-ə bərabərdir. Aradakı fərq bundan ibarətdir. İndi keçək digərlərinə baxaq. Sonra count da dedik, indeks var. İndeks nə edə bilər bizim üçün? İndeks simvolların sıra sayını tapır. Sıra nömrəsini tapır, bəli. Məsələn, necə deyək, mənim istədiyim simvol tapır, yoxsa ümumi simvolların sıra nömrəsini tapır? Ümumi. Ümumi. Məsələn, ümumi simvolların, əgər, belə düşünək məntiqlə, ümumi simvolların sıra nömrəsini tapan bir funksiya varsa əgər, biz niyə bax özümüzü əziyyətə salıb for dövründən istifadə edib onları i-yə bir də mənimsədib indeksləri hazırlayırıq axı. Onda verilən simvollar olacaq. Bəli, verilən simvollar. Çünki o elə tapa bilməz də, o mümkün deyil. Onlar hashtag nə deyəcək? Doğrusu hashtag-ı niyə oxuyuram? Indeks komandası bizim daxil etdiyimiz simvolun sayını tapır. Buna aid qısa bir nümunə yazaq. Yenə S sətrinin üzərində. Yazaq məsələn, yenə salam üzərində qeyd edək. Salam dünya deyək. Salam dünya və deyək ki, print mənim üçün nəyi tap? S.index və mötərizə daxilində A simvolunun sıra nömrəsini mənim üçün tap. Sizcə necə ola bilər A simvolunun sıra nömrəsi run etdiyim halda? Necə olacaq burada nəticə olaraq? 1, 2, 2, 1. 2, Niyə 2 ola bilər? S, sonra A gəlir, ona görə. Sıra nömrəsini indeksləyəndə biz necədən başlayırdıq? Soldan sağa gedirik. Sıfırdan. Bəli, 1 olacaq, 1 olacaq. bəli. Sıra nömrəsi deyəndə sıfırdan başlayırıq. Bu halda zaten cavab bilirik ki 1 verəcək öz yerində run etdiyimiz halda. Ekranda 1 çap olunacaq output hissəsində çıxışda. Bəs əgər simvolu tapmasaydı bizdə hansı bir error verərdi? Findda -1 verir. İndeksdə nə verərdi? -1 verir. Yox, mənfi verməz. Nə error verər? Xatırlayırıq. 0. Yox, 0 deyə bir error olmaz. Value error verər bizdə. Nəticədə xata olaraq value error əgər burada olan simvol olmasaydı. Sonra keçək digərlərinə. Kapitalizm var. Onlar aslan deyil, Kapitalizm nə edər? böyüdür. Bütün hamısını. Verilən simvolların hamısını. Hamısını? Yox, ilk hərfini. İlk hərfini, bəli. U dönüşə etdi axırda. Upper? Upper hamısını. Bəli, hamısını böyüdər. Bütün simvolları böyüdür. Lower'dakı bütün simvolları kiçikləşdirir. Lower, bəli. Lower'da hamısını kiçikləşdirir. Belə. Danışdığımız elə bunlar idi. Bu komandalar idi. İndi bugün bu komandalara özəl məsələlər işləyəcək. Keçən dərs səhv eləmirəmsə az nümunə göstərmişdim, yoxsa nümunə göstərmişdim heç. Ola bilsin. Hamısını. Necə? Hamısını göstərmişdiniz. Bugün yeni dərsimiz varsa onu keçəcək. Hələ bir sətirlər haqqında biraz işləyək. Maraqlı məsələlər var. Yeni dərs hələ ki tələsməyək. Yeni dərs zaten bundan sonra siyahılar bölməsini keçərik. Siyahılar bölməsini işləyərik. O tapşırıqları işləməmisiniz də böyük ehtimal ki. Yox, siz tapşırıqla başlayaq. Verdiyimiz tapşırıqla. Verdiyimiz tapşırıq ona baxarıq indi. İndi vaxtımız qalsa ona baxarıq. O rahat olmaq, o özündə işləyə bilərəm. Baxdım. Hansını deyirsiniz? Bir-iki dənəsini göndərmişəm. Alt proqramlar deyirsiniz siz?
Sizin dediyiniz asan alt proqramlar idi, yoxsa başqası? Outward proqramlarıydı. Ondan sonra nə göndərmişdik? Tezə Ondan sonra əvvəl birini göndərmişdim. Hardasa 18-20 sual vardı belə. Proqramlar verdi, qapalı suallar idi. ABCD variantlarla. siz mənə bir də alt proqramları göndərmişsiniz. Ondan əvvəl vardı. Yenə ataram. Etiketlərim orada, baxarsınız ona da. İndi birinci belə maraqlı suallar var. Ondan əvvəl var idi. Necə? Hə. Ondan əvvəl məndə WhatsApp bəlkə yenilənib, silinib, ola bilər. Ola bilər ki, silinib sizdə. Göndərərəm yenə. Əvvəl göndərmişdim. Deməli, belə maraqlı suallar var. Buradakı funksiyaları, sətr funksiyalarını tətbiq eləyərək yazacağıq. Siz də mənə kömək eləyəcəksiniz onda. Demək, sualımız belədir. İstifadəçidən bir sətir alın və həmin sətrin uzunluğunu çap edin. Öz istəyinizə görə quraq bu proqramı. İstifadəçidən bir sətir alaq. İstifadəçidən bir sətir alırıqsa nə deməkdir bu? Yəni bir dənə simvol nəsə yazmalıyıq, doğru. Yəni hansı nədən istifadə etməliyik onda? İstifadəçi əgər ötürəcəksə, standart nəsə yazmırıqsa bura. Bu mənaya gəlir. Dəyişən. Dəyişən zaten yazacaq. Inputçu idi. Input funksiyasına, yəni biz istifadəçidən alırıqsa əgər input olacaq bu. Həmişə yadınızda saxlayın bunu. Bəli. İndi biz istifadəçidən bir sətr alacağıq. Mən terminal pəncərəsinə hər dəfə bir sətr daxil eləyəndə onun uzunluğunu mənim üçün verəcək. İlkin başlayanda necə başlamaq lazımdır? Baxın, bu məsələyə uyğun bir dənə düşünək. Necə başlayaq? Nə yazaq? A bərabərdir input. A bərabərdir input olsun. Bəli. Mötərizəni açırıq. Bəli. Input yenə. Nəsə yazmalıyıq içində. İstəyirsiniz yazın, istəyirsiniz yox. Məcburi deyil o. Yazsanız da terminal pəncərəsinə də o yazdığınız əks olunacaq. İndi sonra nə edirik? Sonra deyin, sırayla gedək. Bir sətr alaq istifadəçidən və həmin sətrin uzunluğunu müəyyən edək. A sətri. Ekranda biz A sətrindən nəsə mənimsədəcəyik. Məsələn, salam sözü. Və nəticədə proqram salam sözünün uzunluğunu bizə müəyyən edəcək. Öncəliklə bilək, sətrin uzunluğu deyəndə nə başa düşürdük? Len. Len. Yəni, simvolların sayı deməkdir. Simvolların sayını müəyyən edirdik. Burada indi birbaşa olaraq elə printdən getmək olar, ya da uzunluq adlı bir dəyişəni mənimsətmək olar. Problem yoxdur. Uzunluq bərabərdir. Necə yazaq? A sətrinin uzunluğudursa. Len. Len. Mötərizə açırıq. Bəli. Sonra? A yazırıq bu mötərizə. A yazırıq. Çünki A sətrinin uzunluğu tapırıq ona görə. Sonra nə edək? Print eləyirik. Print. Mötərizə açırıq. Len. Diqqətli olaq. A-nı. Uzunluğu. Uzunluğu. Çünki mənimsətmişik artıq uzunluğa. A-nın len ilə simvollarının sayını. Run etdiyimiz halda kompiyan orada yazan düşücü bizdən. Biz nəsə versin baxaq. Necə yazdı, nəsə versin ki? Yox, verəcək şimdi. Axtarır hazırda. Səhifəmdən yeniləyək. Girək yenidən. İndi yenidən run edək. Başqasına girək onda. Problem yoxdur. Yazaq bura. Deməli, run edək. Run etdiyimiz halda. Print.
Ola bilsin bununla görə yüklənir. Hə, artıq hazırdır. Hə, onlara görə yüklənir, ona görə çox axtarılır bizdə. İndi burada qeyd eləmək lazımdır. Niyə sizcə heç nə çıxmadı ekrandan? Səbəb nə ola bilər? Həmin kodumuzu da biraz aşağı salın. İnput içində heç nə yazmamışıq da ona görə. Ona görə heç nə, amma yenə kod işləyir, hazırda çalışır. İndi bura bir dənə sətir daxil eləyək. Necə daxil eləyək? Nə daxil eləyək sizcə? Nə yazaq sətir olaraq? Qoy bilən sözdə. Hə, deyin. Müəllim sözü olsun. Yenidən eləyək, müəllim. Və cavabımız necə çıxdı? 7 olaraq da bizdə həqiqətən göstərdi. Müəllim sözündə 7 dənə simvol olduğu üçün. Bu şəkildə. Bu bizim oldu birinci proqramımız. Üstünü yazın. Sual 1. Yine keçək digərinə. Digər sualımız belədir ki, bizdən nə istəyir? Deyir ki, istifadəçinin daxil olan sətrində neçə sait hərf olduğunu müəyyən etsin. Məsələn, istifadəçi bir sətr etsin. Eyni şəkildə müəllim sözünü məsələn daxil etsin özü. Və bu proqram müəllim sözündə neçə dənə sait var, onları müəyyən edib bizə çapa versin. Maraqlı sualdır. Burada necə etmək olar? Öncələ nədən başlayaq? Yəni A bərabərdir input. A bərabərdir inputla başlayaq. A bərabərdir input. İnput yazmasam olmayacaq, belə görə. Təbii ki, olmayacaq. Çünki input sətir tipləri daxil edir. Məncə, əgər simvolların sayısı count-la eləyəcəklər. Yox, simvolların sayı yox. İstifadəçinin daxil etdiyi həmin sətirdə, məsələn, müəllim sözündə saitlərin sayını göstərsin. Sayını göstərsin, amma count-la count burada olmayacaq. Count olmaz. Count-a ehtiyac yoxdur. Saitlər isə baxın belə eləmək olar. Saitlər zaten bilirik də, məlumdur da bizə hansı saitlər var. Biz belə eləyə bilərik. Bir dənə saitlər adlı burada dəyişən yaradaq. Saitlər bərabərdir. Və sətrin içərisində saitləri bura əlavə edək. İndi burada əlavə olaraq bir dənə də metod var, onu da öyrədəcəm. İngilis əlifbasını yazaq. Bir də Azərbaycan əlifbasına daxil olmayım. A, E, I, O. Özümüzdən olur. Özümüzdən, bəli. Özümüzdən deyəndə, yəni saitləri əlavə edib də İngilis əlifbasına görə. A, E, I, O, U. Sonra A, bir də böyük hərflərini də qeyd edir. A, I, O, U. Bunlardır. İngilis alfabetinə görə bu sait səsləri saitlər adlı dəyişənə mənimsətdik. Düzdürmü? Sətir üzrə. Sonra bir də say adlı. Ümumiyyətlə sayırıqsa nə edək? Bir dənə də say dəyişəni əlavə edək bura. Say dəyişəni, sait dəyişəni. Say dəyişəni, sayırıq. Sonra saitlərin sayını tapırıqsa, bir dənə say dəyişəni əlavə edək. Düzdür? İlkin qiymət nə verək? Nə verməyək? Rəqəm deməliyəm. 0 verək, 1 verək, 2 verək, sayırıq. Bir şey sayırıqsa. 3 verək. O. 3-dən başlaqsa da əgər, məsələn 4 dənə saitsə, 3 üstə gəl 4 olacaq 7. Hə, başlamaq 0. 0, bəli. İndi biz həmin bu A sətrini gətirib hər dəfə belə eləyək. Bir dənə dövrə salacam. Dövrü deməyəcəm. For-dur, while-dır. Ardından siz tamamlayarsınız. Bu sətri gətirib hər bir simvolunu i dəyişəninə və ya hərf adlı bir dəyişən yaradıb hərf adlı dəyişəni mənimsədəcəm. Bir dövr daxilində. Onu necə etmək olar? Sual verirsiniz? Bəli, bəli.
Hansı dövrünə gedirəm? For-la, while-la. Sualınızı bir dənə təkrarlayın. Əgər A sətrinin mən istəyirəmsə, burada qeyd edeyim əlavədən. A sətrinə deyək ki, salam sözünü və ya müəllim sözünü daxil eləmişəm. Müəllim sözünü daxil etmişəm. Burada yazıram. Müəllim. Müəllim sözündə istəyirəm ki, hər bir hərfi ayrım. Hər bir hərfi. M hərfini, U hərfini, E-ni, L-i, i-ni və M-i. Hər bir simvolu ayrım bir-birindən. Bu zaman mən hansı dövrlə geçsəm daha məntiqli olar sizcə? Hər şey foreign-lə təbii ki. Foreign range-lə gedirik. Amma burada əgər sətirlər üzrə gediriksə, məsələn, for, in, mətn deyək. Mətn deyirəm, daha doğrusu A deyək. Çünki A sətrini ayırıram da. Müəllim sözü A sətrinə mənimsədiləcək. Əgər müəllim sözü mənimsədilsə. A sətrindəki müəllim sözündəki hər bir hərfi ayrı-ayrı hər dövrdə, birinci dövrdə M hərfi götürüləcək, i-yə mənimsədiləcək. Deməli, i bərabər olacaq M-ə. Düzdür? Gələn dəfə, gələn dövrdə U hərfi mənimsədiləcək i-yə. Növbəti dövrdə, 3-cü addımda Y hərfi götürülüb mənimsədiləcək i-yə. Daha sonra L mənimsədiləcək. Bir daha addımda yenə L mənimsədiləcək. Yenə i-yə yenə i hərfi mənimsədiləcək. Buradakı i hərfi mənimsədiləcək. Sonra foreign A-dakı A sətrinin son hərfi M də mənimsədiləcək i-yə. Və mənimsədiləndən sonra forun gövdəsindəki əməliyyat yerinə yetiriləcək hər i başına. i-nin qiymətinə uyğun olaraq. Və burada belə bir əməliyyat açaq. Deyək, əgər. İndi biz müəllim sözündəki hər bir hərfi i-yə mənimsətmişiksə, gətirib burada belə bir şərt qoyaq ki, görək bu proqram üzrə proqrama deyək ki, sən buradakı M hərfini götürmüsən də. Bu M hərfi i-yə mənimsətmişsən, tamam. Saitləri boşuna qoymamışam axı mən burada. Deyəcəm proqram. Mən bunu qoymuşam ki, sənin üçün. Burada sən tapacaqsan nəyi? Mənim üçün tapmalısan. Bu M hərfi əgər bu dəyişənin içərisində varmı, yoxsa yoxmu? Əgər bu dəyişənin içərisində, yəni saitlərin içərisində varsa, deməli deyəcəksən ki, sayı bir vaid artır. Amma yoxdursa, deməli bu sait deyil, bunun içərisində yoxdur, bu sətrin içərisində, onu artırma. Növbəti i-yə u-nu mənimsədəndə, bu dəfə u hərfini mənimsədəndə, i dəyişəndə. Gətirib yenə yoxlayacaq. U hərfi bunun saitlərin içərisində varmı? Var. Bir vaid artıracaq. Bəli, ona görə say plus bərabərdir 1 olacaq. Sayı bir vaid artıracaq. Və bu i-nin sonuncu qiymətinə qədər, yəni M hərfinə qədər davam edəcək, ta ki dövr sonlansın. Və buradakı if şərtimizdə də elə əsas məqsəd burada dayanır. Deyəcək ki, for i, in, indi in haqqında məlumat verəcəm. In saitlər. In saitlər. Və burada 2 nöqtə qoyuram. 2 nöqtə qoyuram. İndi baxaq görüm in nə deməkdir. In ümumiyyətlə, in dediyimiz komanda əsas məqsədi nədir? In 2 dənə dəyişəni bir-birinə müqayisə eləyir bir növ. Deyir ki, soldakı dəyişəndəki element sağdakı dəyişəndəki elementin içərisində varmı? Bunlar bir-birinə, yəni müəyyən qədər bağlılığı varmı? Varsa, if şərti üzərindədirsə, deməli şərt yerinə yetiriləcək. Yoxdursa da olmayacaq. Budur. In verilmiş 2 dənə dəyişənin, 2 və daha çox dəyişənin içərisindəki elementlərin müqayisəsini aparır. Əsas məqsəd bundan ibarətdir. Əgər həqiqətən bu hərflər içərisində müəllim sözündəki M, U, E, L, I, M hərflərindən hansılar varsa saitlər adlı dəyişəndə, o zaman say bir vaid artırılaraq say plus bərabərdir 1 olacaq. Nəticədə də sonda bir dənə
print vermək bizim üçün kifayətdir. Print deyəcək ki, nəyi? Sayı ekranda göstər. Başa düşdükmü? Bəli. İndi gəlin run edək. İndi burada yazırıq. Müəllim sözünü qeyd eləyək. Görək müəllim sözündə nə qədərdir? 3 dənə. Bizdə sait var. Həqiqətən U, E, bir də I. İndi burada tək biz kiçik hərflər yazmamışıq ha. Ona görə böyük hərflər yazmışıq ki, proqram böyük hərfləri də tanımalıdır da. Məsələn, mən burada Azərbaycan yazsam, nəticədə böyük hərfi də tanıyacaq, böyük A hərfini də tanıyacaq. Enter etdiyim halda 4 dənə hərf olacaq. Böyük A hərfi, sonra Y, A, bir də yenə A hərfi. 4 dənə sait səsi, sait hərfi mənim üçün ekranda sayıb çapa verir. Bu da bizim növbəti məsələmiz. Keçək başqa birinə. Orada mənim yenə keçən dəfə sual vermişdim. Yenə də ürəyimdə qaldı. Say üstə gəlsin bərabərdir 1. Bəli. Bir vahid artımı elə göstərirlər. Belə də yazmaq olar, alternativ üsul olaraq. Burada DS qoyuram yanında, yenə alternativ üsuldur. Say bərabərdir say plus 1. Bununla say plus bərabərdir 1 eyni deməkdir. Yəni bu o deməkdir ki, say plus bərabərdir o demək ki, deməli say dəyişəninə daha bir dənə sayı gəl. Bir dəfə də sayı çıxardırsan əslində önə. Yəni bu bir növ qısaltmadır. Bu ikinci əməliyyatın say bərabərdir say plus 1-in qısaltmasıdır. Onu önə keçir, sonra nə əməliyyat edirsən, vurursanmı 1-ə, yoxsa toplayırsanmı 1-ə və s. ən qədər ehtimal düşünmək olar. Nə edirsənsə, ondan sonra əməliyyatı icra eləyirsən. Bunun səbəbi bundan ibarətdir. Sonra baxaq digər suala. Verilmiş sətri tərsinə çevirək. Buna aid bir iki dənə misal işləmişdik biz, xatırlayırsınızsa. İndekslərlə işləmişdik həm də, sətri tərsinə çevirəndə. Adı da var idi onun. Ona başlayan. Panorama idi. Hə. Adı neydi mənim? Mənim də adım yadımdan çıxdı. Tərsdən baxanda siz elə dediniz, birdən mənim də yadımdan çıxdı o. Tərsdən oxuyanda dedilər, eyni olan kimi oxusun. Yəni, eyni olan kimi dəyişiklik baş verməsin. Olduğu kimi olsun. Deməli burada. Palindrom yadıma düşdü. Hə, palindrom. Onu yadıma salmaq istəyirdim elə. Palindrom. Hə, burada da tərsinə çevirsəm, amma palindrom olmayacaq da bu. Bu elə deyil. Əslində palindromda olan məntiq kimi gedəcəyik burada da indekslər üzərində, amma elə olmayacaq. Burada deyirik ki, məsələn mən istifadəçi olaraq müəllim sözü daxil eləmişəmsə, çap eləyəndə ekranda müəllimin tərsi versin. Yəni nə verəcək? Bu şəkildə bir söz alınmış oldu. Yəni söz tərsinə çevrilmiş oldu. Tamamilə tərsinə çevrilib bizə verəcək. Və bir başqa söz. İxtiyari hər hansısa bir söz. İndi ilk olaraq sətri daxil edək, düzdür? Yazaq, məsələn, S adlı bir sətr yaradıram. Sonra nə edək? Input. Nəsə yazmaq istəmiriksə düşürük aşağı. İndi xatırlayaq görüm palindromda biz necə edirdik indekslərlə işləyəndə. Bir dənə kömək olaraq tərs adlı bir dənə dəyişən yaradıram. Bu tərs adlı dəyişən indi siz S sətri üzrə hərfləri tərsinə çevirəcəksiniz. Çevirəndən sonra bunu tərsə mənimsədəcəksiniz. Tərsdən oxuyacaqsınız. Demək, nə etmək olar?
Nə etməliyik? Demək belə eləyək onda. S sətrini yazırıq bura. Bu bizdə nəyi göstərirdi? Modul mötərizə. Xatırlayırıq. Bəli, bəli. Tərs nə olduğunu göstərir. Yox. Modul mötərizə bayaq demişdi da 1-dən başlayır, dedim 0-dan başlayır. -1-lə dalı qayıdacağıq. Yəni onların adları nə idi? O yuxarıda olanlar, simvolların üzərində işarələdiklərimiz. Palindrom? Yox, palindrom nədir? İndekslər, düzdür? Hə, indeks. İndeks. Deməli, 2 nöqtə. Sonra -1 olmalı. 2 nöqtə. Bu 2 nöqtə başlayacaq başlanğıcdan. Bir dənə 2 nöqtə budur. Bir dənə də qoyuruq 2 nöqtə. O nə üçündür? O da sonunu. Sonunu. İndi addımları da müəyyənləşdirək ən sağda. Neçə addım olsun? -1-lə. -1-lə. Çünki -1-lə gedəndə tərsdən oxumuş olur. Və tərsə çevirir bunu. Sonra bunun tərs adlı dəyişəni ötürdük. Ən sonunda da çapa verək. Nəyi çapa verək? S. S-i? Yox, tərsi. Tərsi, bəli. Tərsi hətta S də çapa verək qarşısında. Burada S yazın. Tərsi ilə düzünü bir dəfə göstərək də yenidən. Əlavə olaraq ekranda göstərsin tərsin, düzün. Print. Bu da nə olsun? S şəklində. Run eləyək. Run eləyəndə yazırıq bura. Məsələn, müəllim sözünü qeyd etdik yenə. Görürük ki, 2 dəfə belə verilməsinə baxmayın. Ancaq səliqəsiz elə bu S-i silim. Çünki o S-ə görə əlavə olaraq bir dəfə düşür. Bir dəqiqə. Davam eləyək. Müəllim sözünü burada yazdıq. Enter-ə bastığımız halda bizim sözümüz tərtdən oxudu. Bu şəkildə tərsinə çevrilmiş oldu. Buradakı əsas məqsəd də buna uyğun həyata keçirilir. Bu da məsələ 3-ümüz idi. Səhv eləmirəmsə 3-dür, 4-dür. 3 sən. Sonra keçək digər suala. Digər sualımız belədir. Necə bir sual olsun? Məsələn, istifadəsindən sözlər alsaq, yox, bu lazım deyil, siyahılarda baxarıq buna. Bütün hərfləri kiçik və ya böyük yazaq. Birincidə kiçik yazaq, sonra isə böyük yazaq. Belə bir məsələ olsun. Yəni, bir dənə mətn əlavə edək. Məsələn, mətn dəyişən adı altında. Ardında input. Mətni daxil edək. İndi bu mətndəki bir tərəfdə hərflərin hamısını böyük yazaq. Digər tərəfdə isə hərflərin hamısını kiçik yazaq. Necə etmək olar? Siz deyin. Məsələn, ata sözü yazaq bura. Hə, palindrom da. Yox. Həmişə elə bir şeydə palindrom deməyin. Baxın, ata sözü yazdıq bura. Ata sözü. Biz inputla ata sözünü daxil eləyəndə birincidə ata sözündə bütün hərflər böyük çap versin. Ata şəklində belə. İkincidə isə hamısını kiçik hərflə yazsın. Upper. İndi deyin. Bir dənə dəyişənə mənimsədək də. Böyük hərf yazıb bərabər də qoyaq. Böyük hərfi necə yazım?
O da önəmlidir ki, böyük hərflər. Biçik yazım, ayrı yazım. Altdan xətt. Yox, fərqi yoxdur. Altdan xətt, biçik olar. Məsələn ki, Hı. ayrı yazım. Ya ayrı yazanda Hı. error verəcək. Bərabərdir. Hı. Upper mötərizə içərisində ata. Upper mötərizə içərisində ata yazsaq, o ata hara bağlıdır? Hansı dəyişənə bağlıdır? Mətin. Mətin. Necə yazaq? Sintaksisi ilə deyin onda. Ardıcıllıqla. Onda upper Elə yazsaq əgər upper. mötərizə içərisində mətin yazaq, yoxsa necə? Səhv olacaq. Belə yazacaq. Mətin nöqtə upper. Düzdür? Mətin. Nöqtə upper. Çünki buradakı mötərizənin içərisində heç nə yazılmır. Yadınızda saxlayın həmişə. Boş qalır. İndi kiçik hərfləri də müəyyən edək. Onda kiçik hərf, kiçik bərabərdir mətin, lower. Mətin Lower. nöqtə lower. Bəli. Upper və lower. Print indi. Print. Böyük hərf, kiçik hərf. Böyük hərf. Arada nəsə qoymayım. Vergül. Vergül. Kiçik hərf. Bəli. İndi run edək. Ata sözü daxil eləyirəm. Biri böyük, ikisi balaca. Və bu şəkildə mənim üçün ekranda əks etdirdi. Doğrudur. Bu da məsələ 4. Növbəti keçək. Belə bir sual olsun. İki sətrin eyni olub olmadığını yoxlayaq. Yəni, 2 dənə sətri olacaq birinci növbədə. Bir dənə deyil, 2 dənə. Və sonra bunları müqayisə eləsin. Bərabərdirmi, eynidirmi, fərqlidirmi, nədir? Ona uyğun da desin, ya sətirlər eynidir tapa versin, ya da desin sətirlər müxtəlifdir. Necə başlayaq? Sətirlər eyni olsun. Hamısı eyni. Hər anda mətn yenə. 2 dənə sətir olacaq bu arada, dediyim kimi. Mətn bərabərdir. Bəli. Input. Mötərizə. Sonra? Aşağı düşürük. Bütün hərflər eyni olacaq. Capitalize. Yox, bütün hərflər yox. 2 dənə mətn olacaq. 2 dənə sətir olacaq. Bunlar eynidirmi bu 2 sətir, yoxsa fərqlidir? Bunu müqayisə edəcək bizim üçün. Bu hansı nə deyir? 2 dənə sətirdirsə, məntiqlə düşünək də, belə proqramlaşdırmada keçmədik söhbət olmur. Məntiqlə düşünsək. Birinə deyək ki, mətin 1, düzdür? Mətin 1, 2 dənə sətirdir adı üstündə. Birinə deyərik mətn etsin, çünki özünüzü qorxutmayın. İstədiyiniz qədər burada yaza bilərsiniz zaten. Kimsə sizə deməyib ki, bir dənə mətn yazın, bir dənə sətir yazmaq lazımdır. Mətin 1, input. Mətin 2-də də eyni qaydanı eləyək. Input olar. Input. Sonra indi deyir ki, bunlar eynidir, yoxsa fərqlidir. Necə gedək? Nə ilə eləyək? Böyük də kiçik də işarəsi ilə. Yox. Bərabərdir işarəsi ilə. Olar. Bərabərdirmi? Bərabər deyil. Onları yoxlayacağıq. Və nə ilə yoxlayaq? Nə yazaq? Bir operator yazaqmı bura? Nəsə operator lazımdırmı bizə? Hə, o lazımdır. Prosta onu tapa bilmirəm. İngiliscə uyğun gəlməyəcək. Əgər biz müqayisə aparırıqsa, hansı operatorlar lazımdır bizim üçün? Yadıma gəlmir. Şərt ola bilər. If. Bəli, if. İndi deyin sürətlə şərti. Şərtdə yazın qarşısına. Mətin 1. Mətin 1. Fərqlidirsə mətin 2-dən. Olar. Fərqlidirsə necə yazaq? Kiçik bərabər. Bəli də böyük. Ay, Bərabər.
fərqlidir yazmaq üçün. Demişdik bir dənə inkarımız var. Nəyin qabağına gəlsə həmişə onu inkar eləyir. False. Nida. Nida, sonra nə yazaq? Mətin 2. Nida mətin 2 yazmıyor da, bərabər də qoyaq da bilək nəyi inkar eləyir. Hə, bərabər deyilsə, düz nida bərabərdir. Mətin altdan xətt 2-də. Altdan xətt yox, altdan xətt imiş. Altdan xətt, bunu da altdan xətti qoyaq onda. Sonra ardınca 2 nöqtə düşdük bura. Ardın necə yazmaq olar? Əks təqdirdə nə olsun? Bir dənə print verək də hələ. Print verək. Printdə nə deyək? Mətin 1. Mətin 1. Fərqlisə mətin 2-dən. Printdə nə ekrana çap olunsun? Fərqli mətin. Mətin 2. Mətin 1 elə. Fərqlidir yazaq da, çünki fərqli olduğunu yoxlayırıq. Yəni şərtimizə uyğun olaraq nədirsə, əgər fərqlidirsə, fərqli yazaq, oxşardırsa, oxşar yazaq. Qısaca. If yerinə yetirildi. Növbəti hal else üçündür. Else 2 nöqtə. Print eynidir. Eynidir, bəli. Olar. Yəni gəlib run edək. Biz bura birinci ilk mətinimizi qoyaq. Eyni mətindirsə, hər ikisi eynidirsə, eynisini verəcək. Məsəl üçün, mən bura yazıram salam. Hər ikisində salam yazdığım halda mənə eynidir deyəcək. Amma mən bura birinə salam, birinə də necəsən yazdığım halda təbii ki, fərqlidir demiş olur. Gəlib daxilindəki simvollara baxır. Əgər qarşısında çıxan bir simvollara baxır, yoxlayır. Hər hansısa bir simvollar arasında uyğunsuzluq varsa, avtomatik olaraq fərqlidir hissəsi işə düşür. If şərt hissəsi işə düşür. Əks halda heç bir uyğunsuzluq tutmursa, eynidir deyə bizim üçün çapa verir. Növbəti, belə bir sual yazaq. Necə bir sual olsun? Sətirdə ən çox təkrarlanan hərfi tapaq. Belə bir şərtdə belə olsun. İstifadəsindən alaq sətri və bu sətrin içərisində ən çox təkrarlanan hərf hansısa onu tapsın. Bunu indi mən izah edeyim. Siz dinləyin diqqətlə. Repeat-lə də. Necə? Repeat-lə. Repeat-lə? Hə, olmayacaq olma. Yox, repeat işlənməz burada. Repeat ümumiyyətlə. Yox. İkinci dəfə də işlənir. Bu yerdə görmüşəm, ona yadıma düşürdüm. Deməli, burada mətn adlı bir dənə dəyişən yaradaq. Input deyək ki, mətn bərabərdir. Qısaca qoy terminal boş qalmasın. Mətn bərabərdir. Bir dənə mətn daxil edirik. Deməli, burada əsas məqsəd nə olacaq? Əsas məqsəd verilmiş sətirdə ən çox təkrarlanan hərfi tapacaq. Məsələn, salam sözüdür. Salam sözündə ən çox təkrarlanan hərf hansıdır? Təbii ki, A hərfidir ki, A hərfini tapacaq, bizim üçün göstərəcək. Daha doğrusu onu göstərməyəcək. Həmin hərfi tapacaq, onun sayını göstərəcək bizə. Neçə dənədir? 2 dənədir də salam 2 dəfə istifadə olunur. Ən çox təkrarlanan. Əsas məqsəd buna dayanır. Biz də buna uyğun olaraq proqramın təyinatını bildirib proqramı quraq. Yazdıq belə. Son nə etmək olar? Mətni daxil elədik. Sonra deyək ki, max say adlı bir dənə hissə quraq. Max alt xətt say adlı. Burada maksimal sayı tapacaq. Görün maksimal say nə qədərdir? Həqiqətən? İlk olaraq 0 verəcəyik. İlkin qiymət. Sonra nə etmək olar?
Sonra nə etmək olar? Bir dənə maksimal hərf adlı bir hissə açaq. Max alt xətt hərf deyək. Buna bərabər elə dırnaq. Fikir verirsiniz, bu dırnağı qoyduğumuz halda bu boş nə olur? Boş sətirdə, düzdür? Boş sətir olmuş olur. Boş sətir olmuş olur. Burada bir də fərqli bir dənə funksiya ilə edəcəyik. Fərqli bir dənə funksiya istifadə edəcəyik burada. Belə deyək, setdən istifadə edəcəyik. Setdən. Set əsasən belə izah edeyim. Unikal elementlər üçün istifadə olunur. Unikal elementlərin toplusunu, yəni ümumisini tapmaq üçün lazım olur. Məsələn, fərqli adlı bir dənə dəyişən yaradaq. Burada fərqli hərfləri müəyyən etsin. Setin əsas vəzifəsi bu olsun. Və set deyək həmin mətn. Nəticədə sətirdəki bütün fərqli hərfləri tapacaq. Sətirdə nə qədər fərqli hərf var, buradan müəyyənləşdirəcək. Bu da bir komandadır, input kimi, digərlər kimi. Sonra bir dənə for dövrü quraq. For dövründə deyək ki, for hərf deyək. Ya da for in range deyək, fərqi yoxdur. Zaten dəyişəndir, istədiyimiz nəsə deyə bilərik. For in olsun fərqli. Burada nə edəcək? Fərqlilərin üzərində işləyəcək. Görək, fərqli nə hərfləri var? Fərqli nə hərflər var? Onları bir-bir i-yə mənimsətdik. Və sonra da say bərabərdir. Say bərabərdir. Nəyi sayacağıq? Sayacağıq burada mətn nöqtə. Əgər biz sayırıqsa, müəyyən bir simvol sayırıqsa, hansı komandadan istifadə edirdik sətirlər üzrə? Count. Bəli. Count. Mətn nöqtə count yazacağıq bura. Mətn nöqtə count. İndi fərqli simvollar hansıdır ki, həmin simvolları mən nəyə mənimsətmişəm? i-yə mənimsətmişəm deyə, bəli. Mətn nöqtə count mötərizənin içərisində olacaq i. Nəticədə burada olan, mətnimizin içərisində olan hərflər bir-bir belə deyək, fərqli hərflər, mətnin içərisində olan fərqli hərflər gəlib mətn daxilində yoxlayacaq. Mətn daxilində onların sayı tapılacaq. Onların sayı tapıldı. Sonra if deyəcək. Əgər verilmiş say böyükdürsə max alt xətt saydan nəticədə max alt xətt sayın nəyi mənimsət? Sayı mənimsət. Yəni fikir versəz burada ən böyük qiyməti götürülmüş olur. Belə bir müqayisə aparır burada. Yenə izah edeyim. Məsələn, siz salam sözü daxil etsəz, salam sözü daxil etdiniz, düzdürmü? Mətnə. Nəticədə nə edəcək proqram? Proqram başlayacaq. Fərqli set mətn. Mətndəki set komandası onu deyir ki, mətndəki fərqli hərfləri götürür, fərqliyə mənimsədir. Nəticədə fərqliyə nəyi mənimsədəcək? S, A, L, M. Yəni, digər sonuncu bu A hərfi artıq buradan düşdü. Bir dənə bu hərfləri mənimsətdir, düzdürmü? Fərqliyə mənimsətdir. Sonra gəlir for in fərqli edir. For in fərqlidə də i-yə hər dəfə soldan sağa doğru bir-bir bu sözün, yəni S, A, L, M sözünün simvolları bir-bir buna mənimsədir. Hər dövrdə. Birinci dövrdə S-i mənimsədir i-yə. Sonra i-yə A-nı mənimsədir. Növbəti mərhələdə i-yə L-i mənimsədir. Növbəti mərhələdə isə i-yə M-i mənimsətmiş olur. Bunları mənimsətdi. Gəlib burada nə edəcək? Say bərabərdir mətn nöqtə count. İndi bir-bir baxaq, qarışdırmayaq deyə. Birinci etapdan götürək. Birinci mərhələdə i-yə S-i mənimsətdir, düzdürmü? Gəlib deyir ki, say dəyişənə nəyi ver? Nəyin qiymətini ver? Count i. i-yə S-i mənimsətmiş idik. Məsələn, count S olsun da, i-nin yerinə S qoyaq. Count S.
S-in sayını tap. Nəyin içərisində tap? Mətnin içərisində, düzdürmü? Mətnin içərisində tap. Mətndə nədir? Salamdır. Salamın içərisində S-in sayını tap. S-in sayı nə qədərdir? S-in sayı 1 dənədir. Düzdür? Gətir burada şərtə daxil ol. Çünki bunların hamısı for dövrünün gövdəsindədir. Şərtə daxil ol deyilən. Sayımız böyükdürmü maksimal sayıdan? Maksimal sayın ilkin qiyməti 0-dır. Deməli say bu dəqiqə 1 aldı. Çünki salam sözündə bir dənə S var. 1 aldı. 1 böyükdürmü 0-dan? Bəli. Onda maksimal saya 1-i mənimsət. Əla. Və bunu davam da eləyək hətta. Maksimum. Bəli, buyurun. Burada maksimum hərfə 2 nöqtə qoymuşlar axı. Maksimum hərfləri yuxarıda. Dırnaq, daha doğrusu dırnaq qoymuşsunuz. O boş sətirdir. İndi biz bura hərfi də, hərf nədir? İ'ni də, daha doğrusu ora əlavə edəcəyik. Yəni plus olaraq ən çox təkrarlanan hərfi də ekranda göstərsin. Əgər istəyiriksə. Məsələn, salam sözündə həm A-nı göstərəcək ki, ən çox təkrarlanan hərf A-dır, həm də neçə dəfə təkrarlanıb? 2 dəfə təkrarlanıb. Ona görə boş sətir yaradırıq. İndi gəlib deyəcək, 1-dirmi bu? Birinci göstərir burada nəyi? S-i dedik ki, gəldi. S neçə dəfə istifadə olunur mətnin içərisində? 1 dəfə, düzdürmü? 1 dəfə. Deməli, saya ilkin qiyməti mənimsətdiyi 1-i. 1 böyükdürmü maksimal saydan? Yəni 0-dan, düzdür. Onda saya mənimsət nəyi? Maksimal saya daha doğrusu mənimsət sayın qiymətini, yəni 1-i. Burada mənimsət hansı hərfi? I də həmin hərfdir. Hansı hərfi? Maksimal hərfi A hərfini mənimsət. Əla. Sonra A hərfi üzərində, A hərfi yox, daha doğrusu bir dəqiqə. A hərfi nədir? S hərfi. Çünki S hərfi üzərində gedirik də. Sonra yeniden qayıt for dövrünə. Gəl burada indi fərqlidən baxırıq. Fərqlidəki S hərfi ilə işimiz bitdi. Sonra fərqlidəki gəlirik A hərfinə baxırıq. Düzdürmü? A hərfini mənimsətdik I-yə, I dəyişəninə. For-in fərqliyə görə, dövrə görə. I-yə mənimsətdik. Gəlib deyirik ki, say bərabərdir mətn nöqtə count i. Deyirik ki, A-mız, A hərfimiz, count A deyək. I dəyişəninin yerinə A-nı qoyduq. A-mız mətnimizin içində neçə dəfə istifadə olunub? Gəlib proqram sayır bunu, deyir ki, 2 dəfə istifadə olunub. Nəticədə sayımız böyükdürmü maksimal saydan? Əvvəlki maksimal qiymət neçə idi? 1 idi. İndi neçə almışıq? 2 dənə, düzdür? Deməli, 2 birdən böyükdür. Nəticədə maksimal sayın da qiyməti dəyişəcək. Maksimal hərfdə yeni hərflə əvəzlənmiş olacaq. Nəticədə maksimal sayı olacaq 2. Maksimal hərfdə S-in yerinə gələcək A hərfi. Və bu sona qədər davam edir. Əgər hər hansısa bir dəyişiklik yoxdursa, və ya olsa da yenə ən böyük, ən çox istifadə olunan hərf hansıdırsa, o gəlib bunun yerinə keçir. Eyni formatda hərfin sayı da onun əvəzinə sayılaraq proqram tərəfindən ekranda çapa verilir. Proqramın əsas məqsədi elə bundan ibarətdir. Gəlib indi burada bir də ən sonda print etmək lazımdır. Print edəcək. Ən çox təkrarlanan hərf deyək. Ən çox təkrarlanan hərf bərabərdir. Vergül. Nə olsun? Maksimal hərf, düzdürmü? Maksimal hərf. Bir də print desin bizə. Təkrarlama sayı. Təkrarlanma sayı deyək. Təkrarlanma sayda vergül max say şəklində. Gəl buranı edək. Mətn daxil edirik. Salam deyirəm.
Ən çox təkrarlanan hərf A, təkrarlanma sayı isə 2-dir. Məsələn, müəllim sözü daxil edirəm. Müəllimdə baxırıq. Ən çox təkrarlanan hərf M-dir. M-i götürdü. Niyə M-i götürdü? L-i götürmədi. Ona görə ki, qarşısına çıxan ilki götürdü axı ona görə. Heç bir dəyişiklik getmədi. Sonra 2 də 2-yə böyükdürmü? 2 2-dən böyük şərt ödənməyəcək. Ona görə qarşısına çıxan ilk M-i götürdü, burada çapa verdi. Onu da təbii ki, proqram içərisinə fərqli bir struktur qursaq düzəltə bilərik. İndi bir dənə də əlavə söz deyək. Məsələn, kitabxana götürək. Ən çox təkrarlanan hərf A və təkrarlanma sayı 3. Bu şəkildə proqramımız problemsiz şəkildə çalışır. Başa düşdükmü? Bəli. Bura neçənci idi? 6. Sonra nə yazmaq olar? Sonra nə yazmaq olar? Məsələn, belə bir şərt deyək. Belə bir şərt deyək. Sətirdə yalnız hərfləri saxlayaq. Məsələn, rəqəm və simvolları silək. Belə maraqlı bir proqram ola bilər bu. Bu yeni dərsimizdir bizim. Bu elə sətirlərə aiddir. Sətirləri biraz da mükəmməl hala gətirmək üçün. Bundan sonra yeni dərsimiz də var. Bundan sonra bugün yox. Yəni burada yəni. Bəli, bəli. Bugün əsas proqramlar işləyəcək bunun üzərində. Necə yazaq? Yazaq bir dənə mətin. Mətin bərabərdir input. Bu formada. Burada mətin bərabər şəklində qeyd edək. Burada əsas məsələ nə olacaq? Yalnız hərfləri müəyyən edəcəyik. Yalnız hərfləri. Başqa nə rəqəm var, nə simvol var, sətrin içindən silsin. Bizə yalnız hərflər olan sətri qaytarsın. Əsas məqsəd odur. Burada da belə bir sətr yaradaq. Boş sətirdir, boş siyahıdır. Bunları yaratmayı bilin. Yalnız sətirlər bərabərdir. Əgər boş sətr yaradırıqsa, adi boş dırnaq qoyulur. İndi siyahılarda işləyəndə görəcək. Boş siyahı yaradırıqsa da boş modul işarəsi qoyulur bu şəkildə. Burada indi yalnız sətirlər yox, yalnız hərflər deyək. Daha məntiqli olar. Yalnız hərflər. Yalnız hərflər hansılardırsa, mətndəki simvollar və rəqəmlər silinəcək. Nəticədə ancaq hərflərin təşkil olunduğu söz yalnız hərflər adlı sətrin altında birləşəcək. İndi mən bir dənə for dövrü yaradıram. For simvol deyirəm. For in range demirəm, for simvol deyirəm. Nə fərqi var? İ'nin yerinə simvol yazmaq olar. Düz dəyişəndir. For symbol in nədir? Mətin. Mətni bura əlavə edirəm. Demək, mətnimizin içərisində. Məsələn, mətnimiz olsun. Salam sözü kimi olacaq? S-A 1 4 hashtag nə bilim L, sonra olacaq faiz işarəsi A/M. Bu şəkildə məsələn oldu belə bir söz. İndi burada hər bir mətnin simvolu ayrı-ayrılıqda
T'dir, A'dır, 1'dir, 4, hashtag, L, faiz, A, slash, M sıra simvol dəyişəninə mənimsədilir. For dövrünə görə. Sonra belə bir if şərti qoyacağıq. If şərti içərisində is alfa adlı bir dənə hissə olacaq burada. Deyəcək ki, simvol nöqtə is alfa. Düzmü yazdım bunu? Is alfa. Bəli. Düzdür. Is alfanın əsas işi budur. Elə adından görsəndiyi kimi. Alfabetada olan hərfləri müəyyən edir. Yəni, verilmiş simvolumuza mənimsətdiyimiz S-dirsə, məsələn, S hərfidir. Düzdürmü? S bir hərfdir. Hərf olduğunu müəyyənləşdirir. Əgər hərfdirsə, şərt vermişik, if. Əgər simvol nöqtə is alfa, verilmiş simvola mənimsədilmiş, simvol dəyişəndən mənimsədilmiş bu simvollardan hansılar hərfdirsə, hansılar əlifbanın hərfidirsə, o zaman nə et? Bunu yalnız hərflərə əlavə et. Yalnız alt xətt hərflər lokal dəyişənə plus bərabərdir. Əlavə et. Nəyə əlavə? Simvolu. Toplayırıq burada. Bilirik ki, sətirləri toplayanda bitişik yazırıq. Düzdürmü? Onlar adi ədədlər kimi toplanmır. Birləşik yazmaq lazımdır. Yalnız hərflər plus bərabərdir simvol olacaq. Deməli, S hərfini götürəcək ilkin etapda, ilkin mərhələdə. S hərfini götürür. S hərfi hərfdirmi? Is alfa ilə bunu yoxlayırıq. Əgər simvol nöqtə is alfa hərfdirmi? Bəli. Onda yalnız hərflər plus bərabərdir simvol. Deməli, yalnız hərfləri qısaca Y, H yazıram. Yalnız hərflərin qısaltması olaraq. S hərfi buraya əlavə edilir. Plus simvol olduğuna görə S hərfi buraya əlavə edilir. Sonra A-nı gəlib yoxlayır. A da həqiqətən hərfdir. Ona görə A da bunun yanında yazılacaq. Sonra 1-i götürüb mənimsədirik simvol dəyişəninə. Gəlib bir orada yoxlayırıq. If simvol nöqtə is alfa. Yəni, if simvolun yerinə 1 qoysaq, 1 əlifbanın hərfidirmi? Xeyr. Bu görə if gövdəsi yerinə yetirilmir. Keçirik növbəti. For dövründə növbəti mətnin bir iterasiya daha sağa sürüşdürürük. Başqa bir simvolunu, simvol dəyişəninə, burada simvol dəyişəninə mənimsədirik. Və deyirik, bu 4-də hərfdirmi? Xeyr. Sonra hashtag yeni qaydına hərfdirmi? Xeyr. L hərfi hərfdirmi? Bəli. Bunun üzərinə gəl. Yalnız hərflər sətrinin üzərinə gəl. Yəni S-nın üzərinə gəl. Həmin o L-i. S-nın üzərinə L də gələndə olacaq SRL. Çünki sətirlər toplananda yanaşı yazılmalıdır. Ədəd deyil ki, adi toplansın. Faizi gəlib yoxlayırıq. Faiz əlifbanın hərfi deyil. A-dır, əlifbanın hərfidir. Yanaşı yazılacaq. Bu da olmayacaq. Axırda da M. Və çapa verdikdə də bizdə salam sözü ekranda əks olunmağa başlayacaq. Gəlib indi burada print eləyək. Print edək nəyi? Yalnız hərfləri. Yalnız alt xətt hərflər, lokal dəyişən əlavə edək bura. Run etsək əgər, mətn daxil edir, S, A dediyimiz kimi müəyyən simvollar daxil edək, şərti simvollar olsun burada. Bu şəkildə L, məsələn, nida deyək, ədədlərdən deyə bilərik, 0, A, məsəl üçün, bir dənə də M. Enter'ə bastığımız halda bizdə artıq bunu bir növ filtrləyir, düzdürmü? Həqiqətən filtrləməyə bənzəyir. Sadəcə hərfləri seçir, digər artıq ehtiyac duymadığı hissədir ki, hərflərdən başqa, hərflər istisna olmaqla simvollardır, rəqəmlərdir, müxtəlif şərti işarələrdir. Bunları silib təmizləyir. Bunları silən də nədir? If şərtindəki simvol nöqtə is alfa komandasıdır.
is alfa komandası verilmiş simvola mənimsədilmiş cari simvolun əgər əlifbaya daxildirsə yerinə yetirilir. Yalnız hərflər adlı sətrə yerləşdirir. Əksi halda isə yalnız sətrə aid deyilsə, o zaman bunu kənarlaşdırır. Else edilir. Else olmadığına görə birbaşa yerindən gəlir, qayıdır fora. Buradakı proqramımızın da əsas məntiqi mahiyyəti bundan ibarətdir. Sual Yenə mı? var mənim. Bəli, bir iki ilə də yazaq. Yoruldunuz? Yuxum gəlir. Bir iki ilə də yazaq sonra. Bundan əlavə bayaq sizi bir 10 dəqiqə gözlətdim. Hardasa 20-yə qədər 3 saatlıq dərsim vardı, onu keçmişəm. Plus da sizdən sonra hələ gedib biraz imtahana hazırlaşmalıyam gecə. Siz deyəcə tələbəsiz elə. Elədir, elədir. Siz səhər neçədə durursunuz bura? Səhər deyil, bizdə günorta sinməlidir. Səhər 6-7, bəzən saat 2-də durduğum vaxtlar olur. Az olsa həftə. Ona görə də mən səhər hər gün 7-nin yarısı yuxudan oyanıram. Mən 7-nin yarısı oyanıram, evə də axşam 7-nin yarısı gəlirəm ona görə. Həftə sonları bəzən olur saat günorta 12-də 1-də durduğum vaxt olur. Amma bu 2 həftə ərzində dura bilməmişəm saat 2-də 1-də. Ən gec 8-də. Üstəlik gedib sistemə yazılmışam. Ay. Görək necə olacaq. Nə sisteminə? Sistem proqramı var. Hə. Ona yazılmışam. Orada da belə kompüterlə əlaqəli nəsə vardı. Gördüm, dedim yazım hər yerdən biraz öyrənim. Motivasiyam qaldırım. Nə altı bazarım var idi, biraz gec dururdum, daha da ləğv elədim. Həvəssizsiniz maşallah. Nə qədər gənclik öyrənmək lazımdır, sonra olmayacaq. Bəli. Gələcəkdə bəlkə Sahib bəylə bizim proyektlərimiz tutsa inşallah, siz də komandamıza daxil eləyək. Sahib olmayacaq. Bu real həyatda necə istifadə edirəm? İş həyatında daha doğrusu, o mənə maraqlıdır. Nəyi? Python dərsini belə keçirik də, iş həyatında necə istifadə edəcəm, o çox mənə maraqlı gəlir. Belə deyək, ümumiyyətlə, məsələn, sizin sahədən misal deyək də, məsələn, test topusunu açırıq, biz deyirik ki, test topusunda bu ingilislə keçdiyimiz bu qayda bizə nəyə lazım olacaq? Məsələn, abituriyent vaxtı özümüzə sual vermişik də, düzdürmü? Amma onu praktikaya gətirəndə həqiqətən görürük ki, insan o vaxt beynində olmur. Amma elə vaxtı gəlir, dayanır ki, başa düşürsən ki, əslində təməl nə imiş, nədən gəlir. Bu biraz sözlə ifadə olunmur, təcrübə ilə ifadə edilir. Mənim başıma çox gəlib belə hallar. Ona görə bilirəm. O Pythonda daha sadədir, daha sadə tipdədir. Siz Python öyrəndiyiniz halda məsələn C++-a, digərlərinə, bütün proqramlaşdırma dillərinə artıq rahatlıqla keçid edə bilərsiniz. Çünki mahiyyəti anladınız, mahiyyəti başa düşdünüz. Bu bir növ həm də insana motivasiya verir də. Bir başlanğıc olanda, biri var heç nədən gələndə insan daha çox qorxur. Biri var müəyyən bilik olanda artıq qabaqda biraz garanti hissi olur insanda, psixoloji olaraq bir haldır bu. Düzdür. Prosta mən real həyatda misal üçün necə işləyəcəm, o mənə maraqlı gəlir. Python proqramistliyə yönəlsəz təbii ki, məsələn lazım ola bilər sizə. Məsələn ən çox istifadə olunduğu hissələrlə desək, proqramistlikdir. Məsəl üçün oyun qurmalarda Pythona üstünlük verilir. Oyun quran proqramistlər var ki, müxtəlif web proqramlar hazırlayan proqramistlər var ki, Python çox istifadə olunur. Yəni bu dəqiqə ən çox istifadə olunan proqram dillərindən biridir. Səbəbi də öyrənməsi əslində asandır. Maraq göstərsə, daha çox işləsəz üstündə sizə də asan gələcək zaten. Struktur cəhətdən asandır. Hətta sizə belə bir nümunə göstərim burada. Haradaydı C++ dili? C++ dilini eşitmisiniz? Eşitmişəm. C++ dili Mühasiblərin istifadə etdiyi.
Və C++ dili daha çox məsələn kiber təhlükəsizlik sahəsində də istifadə olunan bir dildir. C++ dilində məsələn adi bir dənə burada biz yazırıq A bərabərdir 5, B bərabərdir 6, A ilə B-ni toplayırıq. Sadə print komandı. 3 sətirlik koddur, düzdür? Əla bunu 2 sətrə də biraz xəsislik elib düşürdə bilərik. AB bərabərdir 5,6. Belə eləsə 2 sətrə düşər. A plus B yazarıq. Vəssalam da hazırdır bizim üçün. Digər ekran qiymət verdi 11. Amma bunu biz C++ ilə yazsaq, başlayacağıq burada hashtag include iStream kitabxananı bura dəvət edirik öncə. C++ elədir ki, hər yapdığımız işdə birinci növbədə dəvət eləməliyik. Qonaqları qəbul etməliyik burada. iStream kitabxanası bir tərəfdən. Hələ vektor açsaq həngamə, vektor açacağıq, CMaç açacağıq. Hər dəfə bir kitabxana tab-batab əlavə etmək lazımdır. Bunu etdik. Sonra nəsə gözümdən qaçmadı inşallah. Async namespace std bunu yazırıq. Hətta belə yazmırıq. Belə yazırıq. Fikir verin, burada adi formada Pythonda A ilə B-ni yazandan sonra heç bir, məsəl üçün, nöqtə vergül falan qoymuruq, düzdürmü? Amma burada nöqtə vergül qoymaq lazımdır əlavə olaraq. Async namespace std-dən sonra, məsələn, və ya if şərti, for dövrü yazırıqsa, bəzəkli mötərizədən istifadə etmək lazımdır. Bunu yazdıq hər bir proqramdan sonra sonda return 0 qiyməti qaytarmalıdır bizə. Məsələn, biz bura nə daxil eləmək istəyirik? İstifadəçi tərəfindən A-nın və B-nin qiymətlərini daxil etmək istəyirik. Deyərik cout kiçik bərabərdir. Deməli, A-nın qiymətini ver mənə. A bərabərdir deyərəm. Buradan düşərəm digər tərəfə. Nöqtə vergülü qoyduq, sin yazırıq, böyükdür. Buradan nəyi daxil etmək lazımdır? A-nın qiyməti. Bu şəkildə. Düşürük bura. Yenə cout. Cout, məsələn, B-nin qiyməti. B-nin qiyməti sin B şəklində. Ən sonunda print verəndə zaten ümumi olaraq A ilə B-ni cəmləyəcək. Fikir verin, adi bir proqramı, hələ birləşdirək bunu biraz. Görək nə qədər yer tutdu. Pythonda 2 sətirli bir proqram bizdə 7 sətirli bir hissə tutdu. C++ dilində. Amma ümumi struktur olaraq, əgər biz başa düşsək ki, burada bunlar hardan gəlir, biz ora keçəndə, ora inteqrasiya olanda artıq o qədər çox çətinlik çəkməyəcək. Çünki orta olaraq mahiyyəti başa düşmüşük. Proqramlaşdırma dili olsun, ümumiyyətlə bütün sahələrdə belədir. O görə Pythonda proqramlaşdırmanın ilkin başlanğıcı həqiqətən çox rahat bir dildir. Sonra bir dənə misal yazaq, heç olmasa. Belə bir misal yazaq. Sətirdə, məsələn, sətir yazırıq, düzdürmü? Həmin daxil etdiyimiz sətirdə neçə dənə böyük, neçə dənə kiçik hərf olub, bunu müəyyənləşdirsin bizə. Neçə dənə böyük var, neçə dənə kiçik var. Məsələn, bir dənə mətn adlı sətir daxil edək. Deyək ki, input. Mətni daxil edək, mətn bərabərdir şəklində. Bir dənə böyük yazaq, böyük bərabərdir. İlkin qiymət 0 verək, düzdür? Sayırıq da. Bir də kiçik verək, bərabərdir 0 verək. Burada indi əsas məqsəd nə olacaq? Məsələn, söz yazırıq. Ata sözündən yazaq yenə. Ata sözü yazırıq. Burada böyük hərflərin sayı. Böyük hərflərin sayı ata sözündə bir dənə böyük hərf var.
2 dənə də kiçik hərf var. Vəssalam. Proqramın əsas mahiyyəti bundan ibarətdir ki, böyük hərflə kiçik hərflərin sayını tapsın və böyükləri böyük ilə toplasın, kiçikləri kiçik ilə toplayıb bizim üçün hesablasın. Burada əslində çox tip də yazmaq olar. Məsələn, böyük A-la böyük Z arası, kiçik A-la kiçik Z arası yoxlayıb if şərti üzrə. Uyğun gələni sonra əlavədən uyğunsa for dövrünə görə simvollara ayırıb gətirib orada əlavə etmək olar. Elə də getmək olar. Elə də getmək olar. Ya da belə də eləmək olar. For symbol in mətn deyək. Mətnin verilmiş simvolunu simvol adlı dəyişənə əlavə edirik for dövrünə görə. Sonra deyirik ki, əgər verilmiş simvol nöqtə bayaqçı is alfaya bənzəyir bu. Ümumiyyətlə qarşısında isdirsə, is odur ki, bunun daxilindədir yoxsa yox. Bunu yoxlayır. Is upper'dan istifadə edəcək indi. Fikir verik. Upper bütün hərfləri necə yazırdı? Böyük hərflə. Böyük hərflə. Qarşısında is varsa deyir ki, simvola mənsubləndirilmiş hərflər içərisində böyük olan hərfləri müəyyən et. Əgər böyükdürsə, simvola mənsubləndirilmiş hərf əgər böyükdürsə, o zaman böyükü bir vaid artır. Böyük plus bərabərdir 1. Elif deyək, else-dən istifadə etmək məntiqsizdir burada. İndi simvola mənsubləndirilmiş hərf əgər kiçikdirsə, ardın siz deyin, eyni məntiqdir, eyni strukturdur burada kimi. Böyüksə simvol nöqtə is upper olacaq. Kiçikdirsə Bir vaid çıx. Şərti deyək, elif var. Simvol nöqtə Is upper. Is lower. is lower, bəli. Çünki lower bizdə kiçik hərfləri müəyyən edir. Is lower, yenə lower'dan, upper'dan sonra, kapitalizdən sonra boş mötərizə qoymaq lazımdır. Düşürük aşağı. Aşağıda yazırıq kiçik plus bərabərdir 1 şəklində. Qeyd edirik. Hazır. Verilmiş simvol əgər is upper'dırsa, yəni böyükdürsə, böyük hərflidirsə, böyüyü bir vaid artır. Növbəti halda isə əgər if yerinə yetirilmirsə, elifə daxil oluruq. O zaman is lower'dırsa da kiçik bir vaid artırır. Ən sonunda da print mənim üçün ver. Mənim üçün ver böyük adlı bir böyük hərflərdir. Hətta böyük hərflərin sayı deyək. Böyük hərflərin sayı deyək. Vergül böyük şəklində. Bir də print kiçik hərflərin sayı. Bu da olacaq kiçik. İndi run edək. Atasözü daxil etdiyimiz halda təbii ki, böyük hərflərin sayı 1, kiçik hərflərin sayı 2. Yəni söz daxil edək. Salam. Dünya. Belə qarışıq formada yazdım. Böyük hərflərin sayı, kiçik hərflərin sayı 5 olaraq mənim üçün ekranda çap etdi. Buradakı proqramımızın da əsas mahiyyəti bundan ibarətdir. Deməli, sizə evə göndərəcəm mat proqramların videosun. O məlum məsələdir. Sabah inşallah günün ikinci yarısına qədər göndərəcəm sizə. Sonra Plus'da tapşırıqları hansıları işləmişdik? Alt proqramları işləmişik. Belə başa düşürəm. Alt proqramlar. Bir də orada çalışmalar var idi. Həmin çalışmaları da bitirərsiniz. Göndərərsə mən tezdən bir dənə zəhmət olmasa. Mən göndərərəm. Onu da göndərərəm. Onu da işləyərsiniz mütləq. Gələn dərsimiz 6-cı gün olacaq və 6-cı gün əlavə dərslə bir yerdə keçəcəm dərsi. Yaxşı.
Nəsə bir sualınız varmı? Yox, mən çox sağ ol. Oldu. Gecəniz xeyrə. Gecəniz Uğurlar arzulayıram. sağ ol.